Sar Gelin serialını Azerbaycan çayının sponsorluğuyla izleyirsiniz. Kızım, necesin? Çok şükür. Malican nece gelir? Fərhad gəlir. Niyə? Bir yerdə gələrdiniz də. Başa düşdüm. Biz də yaxşıyıq, çox sağ ol. Yaxşı, özündən müğayət ol. Öpürəm səni. Sabahınız xeyir. Hər vaxtın xeyir. Kim idi nənə? Şahnazla danışırdım. Doğrudan, necədir? Yaxşıdır, şükür Allah. Müalicəsi necə gedir? O da yaxşıdır. 3-4 günə gələcək. Amma Fərhad gəlir. Bütünən mənlə danışanda demədi axı. Qrup yoldaşı zəng vurub deyib ki, limitin qutarıb. Vaxtında gəlməsən imtihana buraxmayacaqlar. O da gecə ilə bilet alıb gəlir. Bugün çatar qızım. Çay dəmləyirəm, içəcəksiniz? Verin, mən dəmləyim. Yox, özüm dəmləyirəm, əzət çəkmə. İçəcəksən qızım? Çağırmasan özün yoxa çıxmışsan, hacı. Biraz problem var. Ona həb. Nə problem, Ceyhun? O nə dərində? O, sizin şirkətdə işləyən o yumurtaya oxşayan bir gədə var. Kimə deyirsən? O, Oğuzun yanında maşın sürəndə görmüşəm. Natiqi deyil. Maşında oturmuşdum, gördüm ki, sizi izləyir. Görüb bizi? Amma həll elədim. Nəyə həll elədin? Ceyhun öldürmüşsən onu? Yox, öldürməmişim. 5-10 yer gəlib yatızdırmışım. Əgər bizi bir yerdə görübsə, gedib hər şey danışacaq. Şübhələnib də mən. Görürsən Fəxri. Gedib hamısını danışacaq Oğuz'a. Oğuz sürücüsünə inanlar, yoxsa batsınlərinə? Yox, Ceyhun, sən bilmirsən. Oğuz çox istəyir. Gərək məni qatmayaydınız bu işə. Bizi bir yerdə görməyə heç yaxşı olmadı. Narahat olma, heç nə eləyə bilməz. Mənə bax. Arovuz necə idi? Yəqin yola getməmişsən.
Yola getmirsiniz nədir? Zəhləsi gedir də mən. Ona görə iliştirmək istəyirdi elə mən. Hə, Allah. Deməli, Oğuz'a nəsə desə, sən boynuna alma. Onsuz da əlində dəlil subut yoxdur. Orası elədir, onsuz da başqa variantımız yoxdur. Tez gedək, ayılmamış çıxaq. Səfər, sənlə məni görməyə heç yaxşı olmadı. Ay, ondan keçir. Onsuz da heç nə subut eləyə bilməzlər. Gedək, gedək, bax, istəyirmək, gəl. Heç vaxt istəməmsən təhsil alasan. İstəmişəm. O vaxt burada yox, xaricdə oxumaq istəyirdim. Amma sonra nəsə baş qarışdı, gedəsi olmadım. Ata da razı idi. İndi də elə deyir ki, harada istəyirsən, nə vaxt istəyirsən oxuya bilərsən. Oğuz təhsilə çox önəm verir. Dünən rəfiqələrimlə oturmuşduq, dedilər xaricdə təhsil proqramı var. Onlar gedirlər. Amma mən fikirləşirəm ki, mənim üçün gecdir. Niyə gec olur ki? Təhsil almaq heç vaxt gec deyil. İstəyərəm ya əslində. Amma indi axı nişanlıyam, Fərhad da var. Bilmirəm, o razı olar ya olmaz. Təhsil almaq üçün vacib deyil ki, xaricə gedəsən. Elə burada da ola bilərsən. Oğuzun uşağı vaxt oxumağa heç həvəsi olmayıb. Amma yuxarı sinirlərdə birdən-birə həvəs artdı. Humanitar sahəni sevməyə başladı. Əsas da ədəbiyyata. Elədir. Ədəbiyyata həvəs rəhmətli atasından keçmişdi ona. Fərhad da ədəbiyyat çox sevir. Ey, gedə oğul, dayısına oxşuyar da deyimlər, eşitməmsən. Eşitmişəm. Cahan, sən təhsil haqda fikirləş. Fəxri orada idi. Deməli, üçüncü adam da var. Mən elə vuram. İç yüzümüz açılacaq. Yaqud, necəsən? Salam. Salam, Sara. Aldadılmış qadın necə olar səncə? Başa düşürəm səni. Başa düşə bilməzsən, Sara. Sən məni başa düşə bilməzsən. Yaqud, mən istəyirəm ki, sizin üçün hər şey yaxşı olsun. Mən sənə razıyam. Fəxri çox böyük səhv eləyib. Amma indi hər səhvə görə də ailə dağıtmaq düzgün deyil, axı. Demək asandı. Mən hər şeyi götür-qoy eləmişəm, daha alınmır. Bıçaqını yedirəm, mən sonra heç nəyə yalmaz yox. Yaqud, mən sənə zəng eləməmişəm, mən deyəm ki, Fəxrini bağışda. Mən zəng elədim, deyəm ki, nə olur, tələsmə. Bir də fikirləş, qərar verməyə tələsmə. Nə olur, çox xahiş eləyirəm səndən. Fikirləşmişəm.
Qərarımı da vermişəm. Boşanacağım ondan. Gəl belə eləyək də, Yaqub. İstəyirsən görüşək, bir də dərdləşək, hə? Baxarıq. Mənim işləyim çox danışırdım. Yaxşı, bağışda narahat elədim. İşin də oldu. Hələlik. Bana elə bir qanın qaradı. Onlar da bu cəmaatda elə bir ki söz axtarır danışmağa. Elə gözləyirlər ki bir şey olsun, tez başlasınlar danışmağa. Nə olub ki? Qonşumu Sərvinaz yoxdur. İndi görüb məni. Deyir, eşitdik Yaqut çıxıb evdən gedib, ayıbdır filan beş məkan. Fikir vermə. Yaqut da düz eləmədi də. Onu mütləq qaytarmaq lazımdır. Niyə düz eləmədi? Allah eləməsin, mən də onun yerində olsaydım, elə eləyərdim. Hə, indi bunu biraz da Yaqutun yanında deyərsən, havalanar. Düz deyirəm də, hələm çox düzdür. Özün də bilirsən ki, mənim Yaqutuna elə çox xoşum gəlmir. Amma bu söhbətdə o haqlıdır. Yaxşı, bəsdir. Dur, ged mənə bir stəkan çay süz. Sən böyüklərin işinə qarışma. Gəlmiyorlar mıdır? Buyurun hadi gel. Müdür. Nəsə olub? Olub oğuz. Olub. Otur işlərəm. Bilirsən, bu zəfərlə mənim aram yoxdur. O burada sənə qarşı çoxlu təxribatlar eləyir. Nəsə sənə qarşı məxfi işlər görür. Amma indiyənəcən heç bir sübutum yox idi əlimdə. Açıq danış, nə deyək? Bugün arxasıcdan düşdüm. Xarabalıq bir yerə getdi. Bilirsən kiminlə görüşdü? Fəxri ilə görüşdü. Fəxri ilə? Hə. Fəxri ilə. Nəsə bir-biri ilə yaman gərgin danışırdılar. Düzü uzaqdaydım, eşidə bilmədim nə danışırdılar. Başa düşə bilmirəm, bu iki nəfərin bir-birinlə nə iş ola bilər. Sonra nə oldu? Üçüncü də var idi. Üzünü görə bilmədim. Başımdan vurdu. Aylanda gördüm yoxdular, gediblər. Zəfər Fəxri ilə niyə görüşsək?
Zəfər harada demir? Nadik dəqiqdi, hə? Sübutlarım var. Siliblər. Məni vurandan sonra silib şəkilləri. Amma sən Zəfərdən soruş gör, onların bir-biri ilə nə işi vardı? Yaqutla danışmısan? Yox. Mən bugün oyla danışmışam. Sən? Hı. Niyə? Necə yəni niyə? Ailəni geri qaytarmaq üçün. Yaqut öz qərarını verib. Boşanmaq istəyir. Məncə bu qədər əmin olma. Ana, neçə dəfə danışmışam ona. Xeyri yoxdur. Ayrılmaq istəyir. Boşanmaq istəyir. Yaqut geri qayıtmayacaq, ana. Cəhd eləsən, qayıdar. Onun üçün hər şeyi qutarıb, ana. Məncə qutarmayıb. Sən hardan bilirsən? Gözlərindən. Nə danışmışsın ona? Qadın qadını yaxşı başa düşər. Mən onun gözlərində ailə həsrəti hiss elədim, oğlum. Ana, o mənə nifrət eləyir. Nifrət də bir hissdir. O nifrəti sevgiyə çevirmək sənin əlindədir, oğlum. Bir cəhd elə. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edəcək. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq, deş səni yerlər apardı, yaz soyuq əllər apardı. Konsertin necə keçdi oğlum? Vətənim ilə tanış ola bildinmi? Azərbaycan ətri başqadır ata. Qaydanda mənə vətənin ətrini gətir oğul. Ha, mən vətəni dadından, ətrindən tanıyıram oğlum. Azərbaycan çayı, vətənin ətri, qədim dad. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edir. Mən çağırmış. Haradaydın? Aşağıda. Təzə gələn maşınların siyasın yoxdur. Bəs ondan da əvvəl haradaydın? Ondan əvvəl evdə. Nə olub oğuz? Nəyi öyrənmək istəyirsən? Denən açıq danış. Nadir səni Fəxriyyənə bilirdi gör.
Fəxri ilə? Mənim. Onun Fəxri ilə nə işin var sənəcə? Yalan danışma. Gördüm də sizinki bizi bir yerdə. Sən nə giş deyirsən? İndi böhtana keçmişsən, hə? Mən böhtan atmıram. Sonra da başımdan vurub qaçdınız. Mən sənə dərd övüldüm. Bilirsən bu niyə belə yeri olsun? Bu Aytəni sevir axı. Fikir vermişəm Aytənlə mənim bir yerdə görəndə dəli buğuya dönür. Mən qısqarsan, hə? Mən ailəli adamam, mən utanmırsan, hə? Aa, nə giz-giz danışırsan? Hadi bəsdə. Düz deyirəm də, Fəxri ilə görüb məni, yox bir. Sübut elə. Sübut var idi, də sildi üst telefonumdan. Ağuz, sən bu sürücün nə şər adamdır. Sən də inanmırsan da, mən heç vaxt. Qardaş, sübut eləyərdi də. Sən də yekə kişisən, sözün var, kişi kimi gəl söz danış. Durub burada uşaq oyunları oynama. Oğuz, mənə görə başqa işin var. Yox, gedə bilərsən. Sağ ol. Mən gördüyümü deyirəm. Mən sübut eləyəcəm sənə. Biləcəksən bunun kimliyini. Yaxşı, Natiq, mən getməliyəm. Mən aparım da səni. Yox, yox, sən... Yaxşı olar ki, Aytəndən sənədləri götürüb banka aparasan. Özüm gedərəm. Yaxşı. Mən gedim də. Harada qaldı ya Fərhad? Sən rahat olma. Harada olsa gəlib çıxar. Salam. Hoş gəlmisən. Canım mənim. Hoş gəldin Fərhad. Salam. Necəsən? Yaxşı. Necə gedib gəldin? Yaxşı. Bibi necədir? O da yaxşıdır. Bir neçə günə gələcək. Gəl otur da, yoldan gəlmişsən, gəl. Yox, yox. Nənə, bir dənə əl üzümü yiyim, gəlim, yaxşı. Çox şükür. Mən otağımdayım. Birazdan düşərim aşağı. Tez gəldin. Gəldim də. Oğuz, yaxşıdır hər şey? Hə, yaxşı. Bir əmələ bax. Sözdə adam oxşursan. Oğuz, nə olub? Heç nə olmayıb. Güvənmirsən sən mənə? Güvənirəm sənə. Onda danış, nə olub? Heç bilmirəm, olub, olmayım. Sara, sənin qardaşın Fəxri. Nə Fəxri? Bilmirəm, necə deyim. Oğuz, Fəxri nə? Fəxri heç nə. Mən istəmirəm, məni səhv anlayasam, mənə inciyəsən. Deməli, belə. Fəxrini Zəfərlə bir yerdə... Gizlin bir yerdə. Görüşən görüblər. Natiq görüb. Və? Nə?
Natiq ilə Zəfər arasında problem var. Natiq elə fikirləşir ki, Zəfər şirkətlə bağlı gizli bir işlər görür. Ona görə onu izləyib. Onu izləyəndə görüb ki, Fəxri ilə görüşüb. Başqa heç bir məlumatım yoxdur. Bilmirəm nədən danışıblar. Sadəcə olaraq bu çox şübhəlidir. Natiqin Zəfərlə problemi var. Natiqin Zəfərlə problemi varsa, mənim qardaşımı niyə qatır bu məsələyə? Sara, heç kim sənin qardaşımı heç nəyə qatmır. Natiqin sözlərini deyirəm sənə. Sadəcə olaraq Fəxrini görüb orada. Görüb də. Fəxri ilə Zəfər arasında nə ola bilər? Onların nə işi var ki bir yerdə? Sarı, mən Nadiyə inanıram. Mən də qardaşıma inanıram. Bax, elə buna görə demək istəmirdim sənə heç nə. Siliblər. Əlimdə sübut yoxdur. Özümü də kürəyimdən vurdular. Nə? Yaxşısan sən? Hə. Əlimdə sübut yoxdur. Sübut olsaydı onların başını bir dənə oyun açardım. Natiq, ehtiyatlı ol. Mən bu işin üstünü açacağım. Bunun gecə tezi var. Açacağım. Ben senden özür istedim sana. Özür istemeli hiç ne yoktu. Gelip bütün bunları sana danışmazdım. Bilmirəm orada nə olub, bəlkə də işini almayıb. Neysə. Oğuz, mən qardaşımı yaxşı tanıyıram. Valla o yaxşı insandır. Sənə zərər verəcək heç nə eləməz. Bilirəm. Bağışlam. İmtihanlarını həll eləyə biləcəksən? Hə, yəqin həll eləyəcəm. Lap yaxşı. Sarı. Şirin necədir? Yaxşıdır. Nişanlandı. Yox, alınmadı o məsələ. Öz istəmədi. Problem çıxdı. Fərhad, biz sənə bunu danışmışaq. Sən nişanlısan.
Nişanlın da səni çox sevir. Keçən dəfə zəng eləyəndə bilirsən nə qədər sevinib. Mən xoşuma yığmamışdım ki. Nənəm xahiş eləmişdi. Sara, mənim ürəyim şirindədir. Nə? Cahan. Salam Aytan. Salam. Sən necəsən Natiq? Elə bil, nəyisə sübut eləməliydin, nəyisə. Nə oldu? Olmayan şeyi nətər sübut eləyəsən, Natiq? Sən çox təhlükəli adamsan. 200-lü adamsan. Sən bir üzüm var, sən də 200-ün var da, Natiq. Natiq, ağıllı ol. Səni yer üzündən silərəm. Sil. Sil görüm, necə silirsən? Səni bilmirəm. Amma mən bu yaxınlarda sənin bütün zibilləri vaçıb döyəcəm. Onu da görüm, neyəcəksən. Hansı zibilmin artıq, hansı zibilmin? Sübutla danış, əmənlə zibillərini açacaq. Səninlə belə xoş danışmamaq baxman artıq. Burada Oğuz'a çox arxalanırsan. Kişisən, gördük təkbətək söhbətimizə eləyək, hə? Mən Oğuz'u arxalanmıram. O sənsən. Oğuz'un evində yaşayıb onun torbasını dikirsən. Artıq səbir kəsəm də olur, hə? Nə probleminiz var, gedin şirkətdən kənarda elin. Bura iş yeri deyə. Ay, sağ ol. Düz deyirlər. Gedərik, qıraqda söhbətimizə eləyək. Sənlə hələ varam. Darıxmazsan. Nə vaxt istəyirsən? Bunu mənə niyə elədin? Nə olub, Cahan? Məni niyə alçatdın, nənə? Fərhada sən demsən mənə zəng eləsin. Niyə? Mən utandırmaq üçün? Qızım, mən... Cahan, mən səndən üzr istəyirəm. Fərhad, sən heç nə eləmə. Mən bugünə kimi çox çalışdım ki, aramızda hər şey yaxşı olsun. Amma sən heç nə eləmədin. Bundan sonra heç nə lazım deyil, yaxşı? Cahan, mən istədim ki... Nənə, sən səhv elədin. Səhv elədin. Sən mənə alçatdın. Mən də insanım da, mənim də qürurum var. Mənlə niyə belə davranırsınız? Qürurlarda, mən də insanımda. Fərhad, sən niyə onu buna dedin? Sara ilə danışan da eşitdi. Günah məndədir. Mənə görə oldu hər şey. Yox, Gövər, sizdə günah yoxdur. Siz... Sadəcə istədiniz ki, Cahan sevilsin. Olmayan da olmur da. Şirin, ne oldu çay? Çox sağ ol. Thank you.
Yenə o qadındır? O qadın daha yoxdur. Danışa bilərik. Əlbəttə. Yadındadır, xaricdə təhsillə bağlı danışmışdıq. Hə, yadındadır. Mən getmək istəyirəm. Əgər icazə verirsənsə. Əgər getmək istəyirsənsə, gel əlbəttə. Amma nə oldu birdən-birə? Rəfiqələrim də gedir. Mən də təhsil almaq istəyirəm. Etiraz eləmirəm. Özün də bilirsən ki, heç vaxt buna qarşı olmamışam. Yaxşı. Çox sağ olun. Nə vaxt gedmək istəyirsən? Anonsu elə günü sabah. Can, nə olub axı? Heç nə. Sadəcə tək qalmaq istəyirəm. Məncə belə daha yaxşı olacaq. Sən ora təhsil almağa gəlsən, yoxsa tək qalmaq üçün? Təbii ki, təhsil almaq üçün. Yaxşı canım. Çox sağ ol. Hataymış sən yanında dolu. Bilirəm. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edəcək. Mən səhərlərimi onunla açıram. O mənə rahatlıq verir. Hər gün ailəmlə birgə bu xoş qoxunu içimə çəkməsəm, bu ləzzəti almasam, gün ərzində gümrah olmaram. Yaxşı ki, sən varsan. Xəyalları bir qurtumla gerçəkləşdirən Beta. Hər zaman çəkiyə uyğun qutuda. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edir.
Sarı Gəlin serialını Azərbaycan çayının sponsorluğu ilə izlədiniz.